dəyişə bilərdi. Amma Vüqarın deməyi artıq təsdiqlədi. Oyunun, bu gözəl oyunun şərtlərinə uyğun imkanı var idi. Bugün Nazim çıxıb deyək kimi çıxartmasın. Çünki biz burada... Çıxarda da bilər Vüqar. Burada nə var ki? Çıxardıb, məni çıxarda bilməz, oynayaq. Yox, söhbət sizi çıxartmaqdan getmir. Kimisə çıxardı, mən olum çıxardan. Valla bugünkü gün, onsuz da biz Nazimi itirdik. Burada kövrələndən oldu. Ağladıq Nazimə görə. İndi də Arif müəllim bitiririk. Mən kövrəlirəm, başa düşürsünüz. Arif müəllim, eləməyin belə. Ya qərar verin ki, heç kimi çıxartmıram. Gedək yataq, sabah fikirləşərik bir şey. Ya da əgər oynayırsansa, mən səni udacam Arif müəllim. Yəni, geçsi də səslənirsə Vüqar? Mən istəyirəm, sən udmağı göstərəcəm. Çünki mənim bugünkü uduz... Mənim bugün... Göstər! Mənim bugünkü... Göstər! Hayç eləyirəm, qurban olun. Oynadıq. Yəni, geçsin. Getdik, oynadıq. Gedir. Geçsin, geçsin. Müraciətiniz o zaman. Vüqar Abdu... Arif müəllim geçsin bu oyundan. Mənim dostlarımdan xayiş eləm. Məni izləyilənlərdən, hamıdan kimə borcum var, kimə hörmətim var, kimə minnətim var, kimin yanında hörmətim varsa səs versin Arif müəllimin gedməyinə. Çünki o düz oynamır. O burada biz ona elədiyimiz hörmətin cavabını verə bilmədi bizə. Çox sağ olsun.